Bildiyiniz kimi Azərbaycan cəbhəsində, Azərbaycan sərhədində vəziyyət bir qədər qarışıqdır. Bir çoxlar düşünürlər ki, ikinci dəfə aprel döyüşlərinin timsalında biz döyüş görəcəyik. Lakin bir çoxları qiymətləndirirlər ki, heç bir dəyişən nəsə olmayacaq. Ümumiyyətlə, bu dövrdə, bu vəziyyətdə Azərbaycan siyasətində durum hansı vəziyyətdədir? Bilirsiniz, onu vaxt göstərəcək, necə olacaq, nətər olacaq, durub indidən bu məsələdə proqnozlar verməyə mən yersiz hesab edirəm. Bu məsələdə hamı bir olaraq ordunun yanında olmalıdır, dövlətin yanında olmalıdır. Yəni bu başqa, yəni ki, ordu, dövlət, Qarabağ qırmızı cizgi olmalıdır hər kəs üçün. Yəni siyasi mövqeyindən asılı olmayaraq. Baxın, mən Axstafadan gəlirəm. Dünən səhərə qədər top səsləri eşidirik. Şanlı ordumuz Ermənistan ərazisini bomba duman eləyirdi. Yəni bu gözəl idi. Yəni bizim ordumuzun məsəl üçün mən yolda əskərlər gördüm, əli uzadırdı. Onlar bizə yəni gözəl əhval-ruhiyyə, insanlarımızın əhval-ruhiyyəsi. Məsələn, Tovuzda cəmaat istəyirdilər ki, mərkəzə çıxmışdılar ki, Qarabağa gedirik. Sonra mən Bakıda eşitdim, qaçqınlar. Yəni bu insanlarımızın vuruşqanlıq ruhu bu gün artıq Ermənistan beynəlxalq təşkilatlara bizdən şikayət edir, ATƏT və s. Paşinyan durub deyir ki, Azərbaycan koronavirusla mübarizə aparsan, Qarabağ soradır vaxtı. Adama deyirlər, sən kimsən, ay erməni, üçünəkdə. Səndən soruşacaq mı, biz nə vaxt, ha vaxt, kimlə, necə vuruşacaq? Bəs deyirdin ki, belə eləyərik, elə eləyərik, bəs Şuşada əl uzadıb oynayırdın, araq içirdin, nə oldu? Dur da indi arxasında, nəyə şikayət edirsiniz? Durun da arxasında və artıq Ermənistanın özündə də biz baxırıq, izləyirik, ermənilərin özündə etiraz aksiyaları başlayıb, artıq xəbərlər gəlir və bizə çatan məlumatlara görə Tovuz cəbhəsində 30-dan çox erməni qədəsi qəbərdilib, bu müstəvidə uğurlarımız var, digər bizim cəhpə zonalarımızda uğurlar gözləyirik, biz gözləyirik ki, daha büyük qələbələr, nəhayət ki, Qarabağ müstəvəsin bu problem həll edirsin. Yəni ona görə ki, yox koronavirusdur və s. və ilax, ona görə ki, yox Ermənistan, Rusiyanın münasibətləri yaxşıdır. Ümumiyyətlə, bu məsələ artıq Azərbaycanın xeyrinə həll edilmək vaxtıdır. Yəni ki, bu məsələ çox uzandı və indi Azərbaycan ordusunun gücdə olan vaxtı, xalqın belə ordu ilə, dövləti ilə həmrəy olan vaxtında gərək dövlət də xalqını bu dəfə sevindirməli sözün əsl mənasında. Əd bəy, biz yenə xarici müdaxilənin şahidi olacaq mı? Bilirsiniz, artıq səfərimizə KTMK-nın iclası çağırılır. Bilirsiniz, bu nətərdir? Bu məsələ necədir? Təbii, Ermənistan Rusiyanın müttəfiqidir, deyir, orada öhdəliklər var. Amma KTMK-da vəziyyət belədir ki, elə aprel müharibəsində biz gördük ki, məsələn, Qazaxıstan, Belarus boyun qaçırdı Ermənistanə dəstək verməyə. Bir dənə orada Rusiyaydı, Qırğızstanı, Tacikistanı, Qırğızstanla Tacikistanı ilə Ermənistanı dəstək verəcək. Azərbaycan bir alayı kifayətdir Qırğızıya Tacik ordusuna. Rusiyada əsas burada məsələn, burada digər məsələ də var. Azərbaycan öz ərazisində antiterror əməliyyatı varsa, Rusiyanın artıq durub Azərbaycan ərazisində müdaxilə edəcəyini mən düşünmürəm. Lap Ermənistan ərazisində hərbi müdaxilə keçsə, o zaman Rusiya müdaxilə edə bilər. Azərbaycanla müharibə, amma burada da məsələ var, Türkiyə var. Türkiyə qardaş ölkə artıq açıq müstəvidə Azərbaycana dəstək verib hər səviyyədə. Yəni illərdir Türkiyənin bu dəstəyini biz görürük. 1993-cü ildən Kəlbəcərin işğalından sonra sərhədlər Ermənistanla bağlanıb, diplomatik münasibətlər kəsilib, indiyə qədər davam edir və Türkiyə indiyə qədər hər səviyyədə Azərbaycan dəstək verəcəyidir və o vaxtki Türkiyənin, indiki Türkiyənin də fərqi odur ki, indiki Türkiyə güclüdür, o vaxtki Türkiyədən daha çox güclüdür və indiki Türkiyənin hakimiyyətdə bu məsələdə qeyd şərtsiz Azərbaycanın yanındadır və Suriyada və Libiyada Rusiya ilə qarşı gələn Türkiyə və Rusiyanı üstələyən Türkiyə Qarabağda da Rusiya ilə qarşı gələ bilər. Bunu, yəni ki, Azərbaycanın yanında olmağa heç şübhəsiz mənim şübhəm yox, Türkiyə olacaq. Ona görə bu məsələdə Azərbaycan Türkiyəyə arxalanmalıdır. Rusiya təhlükəsi nəzərə almalıdır, amma Rusiya təhlükəsinə görə də Qarabağı qaytarmamaq siyasətini dayandırmalıdır. Qarabağ qaytarılmalıdır. Türkiyəni yanımıza almalı. Türkiyə zaten yanımızdadır. Və bir də unutmayın, Türkiyə NATO-nun üzvüdür. Yəni, Rusiya həm də burada Türkiyə ilə toqquşma deyil, NATO ilə toqquşa bilər. Yəni, ona görə mənə elə gəlir, Rusiyanın da bu məsələdə riskləri çoxdur. Təkcə Azərbaycan deyil.
Evet, neyə görə Azərbaycan öz ərazilərində hər hansı bir əməliyyatla keçirəndə və yaxud sərhəddə indi bir təxribat yaranıbdır? Nəyə görə Azərbaycan daxili işinə xarici müdaxilə etməlidir? Bilirsiniz, belədir də bu. Nədir bu şərait yaradır? Şərait odur ki, bu beynəlxalq siyasətin ədalətsizliyidir. Məsələn, müsəlman ölkələrinə gələndə, müsəlman ölkəsi durub torpaqlarını azad etmək istəyəndə, müsəlman ölkəsi durub muzeyini təzədən məscid eləmək istəyəndə bütün dünya başlayır əllərində bayraq beynəlxalq hüquqdan danışmaq. Amma nəsə özlərinə gələndə sizə bir məsələni deyim. Baxın, Ayasofya məscidində Türkiyənin daxili suveren işidir. Etiraz edirlər. Amma məsəl üçün İspaniyada, Yunanıstanda və digər Avropa ölkələrində yüzlərlə məscidlər dağılıb. Hansı o bir məscidin indi hansı müsəlman ölkəsi durub o məscidin yenidən kilsənin məscid edilməsinə bu məsələ qalxa bilərmi? Xeyr. Amma müsəlman ölkəsinə gələndə Ağdamda məscidimiz donuz fermasına çevrilib. Görün ona bir etiraz edən var, amma biz sabah Bakıdakı bu kilsəni, erməni kilsəsini nəsə kilsəliyini əlindən alsaq görün bizim necə etirazlar olur? Belədir, beynəlxalq dünyanın İslam ölkələrinə 2-li, 3-li, 5-li standartlarının nəticəsidir ki, Azərbaycan öz ərazisinə, ərazisinə qaytarmağa, orada antiterror əməliyyatı qalxmağa eləməyə başlayana təkcə Rusiya yox, Amerikası, Fransası, hamısı. Adama deyərlər, yaxşı, ay Fransa, ay Amerika, sənin ərazinin bir hissəsi işğal edilsəydi, sən öz ərazisi durub qaytarmaq fikrinə düşməlidir, eləməlidir bunu. Bəs niyə Azərbaycana gələndə bu etirazları edirsiniz? Lakin qeyd etdiyiniz dövlətlərin bir hissəsi Minsk qrupuna daxil olan dövlətlərdir. Bəli. Bir çoxlar da, bir çox siyasətçilər qeyd edirlər ki, Azərbaycan Minsk qrupundan tamamilə imtina etməlidir. Bilirsiniz, o biraz mümkün deyil, nə mənada mümkün deyil. Azərbaycan Minsk qrupundan imtina edə bilər. Amma bu məsələdə artıq Minsk qrupu artıq Qarabağ məsələsini Azərbaycansız həll edilməyə qalxar və Azərbaycanın xeyrinə olmayan qərarlar verə bilər. Ona görə diplomatik baxımdan Azərbaycan Minsk qrupundan imtina eləməsi Azərbaycan mənafelərinə cavab vermir. Azərbaycan imtina edəndən sonra Ermənistanın əlində bayraq ola bilər və oradakı Ermənistanın müttəfiqləri açıq müstəvidə Ermənistanın xeyrinə qərarlar verə bilərlər. Və indiki halda Azərbaycan torpaqları, əraziləri işğal olduğu zamanda bunun Azərbaycan çox ciddi mənafəyinə ziyan ola bilər. Ona görə Azərbaycan buna gedə bilməz. Hə, Minsk qrupunda Azərbaycan çalışmalıdır ki, həmsədirlər dəyişsin və yaxud da həmsədirlərin biri Türkiyə olsun. Hə, biz artıq Qarabağ müstəvəsində irəliyəndən sonra biz artıq Minsk qrupu ilə belə deyək, tələb dilindən danışa bilərik. Amma hələlik işğal olmuş ərazilərimiz var. Ona görə biz Minsk qrupunda bu məsələdə Fransa ilə, Rusiya ilə, Amerika ilə tələb dilində təəssüf ki, danışa bilməli. Amma bu da o deməkdir ki, Azərbaycan öz ərazisində antiterror əməliyyatı keçirməməlidir. Keçirməlidir və mən sizə əminliyə deyirəm, nə Amerika, nə Fransa Ermənistana görə Azərbaycanla müharibə eləyəndir, Rusiyanın belə Ermənistana görə Azərbaycanla müharibə etmək ehtimalı mən çox az hesab edirəm. Sadəcə olaraq burada hakimiyyətin siyasi iradəsi lazımdır. Hədbir, biz hazır ki, prosesi kiçik müharibə adlandırsaq, sizin fikrinizə bu kiçik müharibənin davamı olacaq mı? Biz bunu zaman göstərəcək. Biz istəyərdik olsun, biz istəyərdik davamlı olsun. Yəni, bu məsələ artıq belə deyək, 1-2 postdan kifayətlənməməli. Artıq xəbərlər yarır ki, Azərbaycan ordusu bir post ələ keçir. Yəni, üstünlük Azərbaycan ordusundadır. Amma biz istəyirik ki, bu məsələ heç olmasa 1-2 rayon mərkəzinin azad edilməsini minimum səviyyədə bitməlidir. Yəni biz burada həm də bir status quo-nun, bir psixoloji vəziyyətin Azərbaycanın xeyrinə dəyişilməsidir. Məsəl üçün Azərbaycan Füzulini, Ağdamı ya Ağdərəni qaytarsa, bu artıq Qarabağda ermənilərin məskunlaşmasına ciddi zərbə ola bilər. Qarabağda yaşayan ermənilərin də artıq Qarabağı tərk etməsinin başlanğıcı ola bilər. Ona görə bu status quo psixoloji vəziyyətin dəyişməsi üçün Azərbaycan heç olmasa bir rayon mərkəzini azad etməlidir. Bəs hazırki dönəmdə Azərbaycan müxalifəti nə etməlidir? Azərbaycan müxalifəti dövlətinin yanında olmalıdır. Bu Qarabağ vətən məsələsində qırmızı cizgidir. Məsələn, AK Partiya təmsil olunan AK Partiyanın başqanı Dünən Tural Abbası bu haqda artıq fikrini bildirib. Dövlətin yanındayıq bu məsələdə. Heç bir panika uymaq olmaz, heç bir siz Azərbaycan silahlarını, şəkillərini çəkirib, videolarını çəkirib paylaşmaq olmaz. Çünki hər an bunu düşman öz xeyrini istifadə edə bilər, hər hansı ki edir də. Yəni ki, bu məsələdə dövlətimizin yanındayıq
Və sona qədər ordumuzun yanındayıq, əskərlərimizin, zabitlərimizin yanındayıq. Azərbaycan müxalifət təbii ki, dövlətinin yanında olmalıdır və bunu başqa cür bunu yəni bundan başqa hansısa bir təbii ki, buna əks addım təbii ki, atılmamalıdır, atıla da bilməz. Bunu edən artıq istifər getməz, istər iqtidarda olsun, istər müxalifətdə olsun, artıq bu dövlətə, vətənə xəyanət etmiş olur.